Yani eş devlet görebilirsiniz. Eşittir. Hamamet ısmarla Yani. Aydın. Sabine. Burada. Burada. Nurlan. Burada. Rüstem. Burada.
Kübra. Burada. Elgün. Aliye Veli. Burada. Mikail. İmanov Ali. Burada. İsmail Afidan. Burada. Abdülhafiz. Amir. Burada. Mehdi Vadaman. Burada. Meherli Fidan. Burada. Aynur. Bir. Günay. Burada. Müjdeli. Burada. Nurayazade Nazirin. Burada. Aydan. Burada. Rüstemova Nazirin. Burada. Şamil. Burada. İsmail. Burada. Sevinç. Burada. Tural.
Başlayaq mövzumuza. Bugünkü mövzumuz siyasətlə bağlıdır. Siyasət ictimai hadisə kimi, sosial hadisə kimi adlanır. Kiçik bir mövzudur, cəmi 5 səhifədən ibarətdir. Demək, siyasət sosial hadisə dediyimiz kimi özümüz bu cür adlanır. Və siyasətin tərifini vermək lazımdır ilk növbədə ki, ardınca yəni onun nə olması haqqında bizə aydın təsəvvür formalaşsın. Və siyasət dedikdə dövlət hakimiyyətinin əldə olması, onun qorunub saxlanması və istifadə olmasından bağlı bir fəaliyyət sahəsi nəzərdə tutulur. Yəni bu cür tərif veririk biz. Siyasətə, yəni təkrar edirəm ki, dövlət hakimiyyətinin əldə olunması, qorunub saxlanılması və istifadə olunması ilə əlaqədar olan, bağlı olan bir fəaliyyət sahəsi kimi qiymətləndirilir. Fəaliyyət isə xatırlayırsa, əgər ilk mühadirəmizdə demişdik ki, məqsədyönlü və dəyişdirici insan aktıdır, insan hərəkətidir və baxımdan da demək siyasət həmişə məqsədyönlüdür və həmişə hakimiyyətlə bağlıdır. Bu sizin dərsdə veriləndə dövlət hakimiyyəti kimi qiymətləndirilir, amma siyasət bilavasitə dövlət hakimiyyəti ilə əlaqədar olmaya da bilər, amma yekun məqsədi həmişə dövlət hakimiyyəti ilə bağlı deyə, dövlətdə hakimiyyətə bağlı gəlməklə əlaqədar deyə bu tərif ən geniş yayılmış tərif kimi istifadə olunur. Və qeyd etmək lazımdır ki, siyasi fəaliyyət müxtəlif münasibətlər üzərində qurulur. Yəni, bu münasibətlərə aiddir sosial qruplar arasında münasibətlər, ictimai siniflər arasında münasibətlər, yəni fəaliyyət sinifi və kapitalistlər sinifi və dövlətlər arası münasibətlər arasında ola bilər və yaxud da ola bilər ki, dövlətlə hansısa qrup arasında, hansısa dövlətlə hansısa şəxs arasında, dövlətlə sinif arasında və s. də münasibət ola bilər. Yəni, bunların arasında da olması mümkündür. Və hakimiyyət problemi ilə bağlı olan hər hansı bir fəaliyyət sahəsi istənilən halda siyasi xarakter daşıyır. Yəni, əgər o hakimiyyətlə əlaqədərsə, hakimiyyətlə bağlısa, burada istisnası olaraq onun demək, hakimiyyətlə əlaqəsini axtarmaq, daha doğrusu siyasətlə əlaqəsini axtarmaq lazımdır. Və bu mənada deyə bilərik ki, siyasət demək həmişə ictimai hadisədir. Və eyni zamanda deyə bilərik ki, ictimai hadisə olmaqla yanaşı, həm də elə cəmiyyətin inkişafının müəyyən bir mərhələsində yaranıbdır və bu mərhələ də nə hansı mərhələdir? Demək, elə dövlətin yaranmasına təsadüf edən, monoqamiyanın yaranmasına təsadüf edən dövrdür bu da. Xüsusi mülkiyyətə əsaslanan istehsal formaları yarandıqda, sosial struktur, mənəvi mədəniyyət formalaşdığı dövrdə artıq siyasət də yaranır. Yəni, siyasət ona görə yaranır ki, bayaq dediyi xüsusi mülkiyyətlə bağlı bunu, həmin o xüsusi mülkiyyətin quldarların əlində zəmlənməsinə və onların dövlət hakimiyyətində qalmasına, həmin o hakimiyyəti istifadə eləməsinə köməklik göstərsin. Məhz baxımdan demək xarakterizə edə bilərik və buna görə deyə bilərik ki, ictimai bir hadisədir. Və bununla əlaqədar deyə bilərik ki, demək, siyasətin tarixi təxminən dövlətin tarixinə bərabər nəzərdə tutulur. Yəni, bu hüquq haqqında da deyilə bilər dediyimiz kimi və
hüquqla da siyaset arasında özünə məxsus bir bağ fərqləndirə bilərik. Ki, bu da məhz cəmiyyətin inkişafının mərhələləri kimi, cəmiyyətin inkişafının müəyyən bir sferası kimi nəzərdə tutulur. Hal-hazırda biz siyasəti sosial fəlsəfənin tərkibində öyrənirik. Nəyə görə? Çünki siyasət də cəmiyyətin müəyyən bir sferasını, müəyyən bir sahəsini təşkil edir. Amma bu günləri artıq ayrıca yeni bir, belə deyək, dünya görüş forması yaranıbdır. Siyasətin fəlsəfəsi. Elə biz universitetdə də tədris olunuruq, mən tədris edirəm. Yəni belə bir ayrıca bir fən kimi də artıq mövcuddur ki, yəni sosial fəlsəfənin tərkibinə daxil olsa da o qədər genişlənib ki, onunla bağlı müxtəlif məsələlər, onun müxtəlif aspektləri artıq belə deyək, ayrıca bir fən kimi keçirilməsinə, ayrıca bir elm kimi, dünya görüş sahəsi kimi keçirilməsinə zərurət yaranıb. Və bununla bağlı deyə bilərik ki, əlbəttə sosial fəlsəfə bir qayda olaraq cəmiyyətin siyasi təşkilinlə bağlı yalnız ümumi məsələləri nəzərdən keçirir, yəni ümumi qanunlar olmaqları öyrənir və vurgulaya bilərik ki, cəmiyyətin siyasi həyatınla bağlı müxtəlif sosial qruplar öz mənafələrini qoruyub saxlamaq üçün demək, idarə etmə aparatı yaradırlar ki, həmin dövlətin yarandığı ərəfədə də bu cür baş veribdir. Həmin sosial qruplar, yəni belə deyək, öz mülkiyyətlərini itirməmək üçün, öz mənafələrini qorumaq üçün və genişləndirmək üçün. Necə? Əməlim, dərsə daxil olun. Gəldim. Demək, dərsdə olmayana dair bir də səkə Aydın yoxdur, Mikail yoxdur, Əliyev Əli burada. Əliyev Əli yoxdur, Əbdülhafiz yoxdur. Yəni dediyimiz kimi müəyyən bir qrup şəxslər qədim dövrdə təxminən yəqin bu 12, 13, 14 min bundan əvvəl baş verən bir hadisədir. Yəni ən qədim idarə etmə formalarının həmin dövrdə yaradılması haqqında müxtəlif qazıntılar ortaya çıxarılıb və həmin dövrdən etibarən və dünyanın müxtəlif yerlərində isə bunun ümumi tarixi 10 min il sayılır təxminən və həmin o dövrdə öz mənafələrini qorumaq üçün müəyyən qrup şəxslər idarə etmə aparatı yaradırlar və siyasi hakimiyyət də məhz həmin o müxtəlif təsisat formaları, həmin o idarə etmə aparatları vasitəsilə həyata keçirilməyə başlanır. Daha sonra isə həmin o aparatlar böyüyüb dövlətə çevriləndə, yəni ibtidai dövlətlərə çevrilər, əlbəttə aydın məsələdir, sonra tədricən böyüyürlər, çox böyük ərazilərə əhatə edən dövlətlər yaranır və idarə etmə aparatı zəif təşkil olunmuş həmin o ərazilər, əlbəttə ki, ərazi birlikləri qısa müddətdə məlub olaraq iri dövlətlərə, iri, yəni daha iri birləşmələrə daxil olur və daha iri dövlətlərin tərkib hissəsinə çevrilirdi qədim dövrdə və siyasət də ən qədim dövrdə məhz bununla əlaqədar olaraq yaranmışdır. Yəni həmin o ibtidai dövlətlərin, dövlətdən əvvəl hətta həmin o aparatı, idarə etmə aparatını yaradan şəxslərin öz mənafələrini həyata keçirmək üçün, qorumaq üçün, genişləndirmək üçün istifadə edilən bir alət idi.
Və əslində dövlətin özü də alətdir. Sadəcə siyasət də dövlətin özünün dövlətin özü ilə bağlı olan hüquq kimi bir belə deyək, alətdir ki, hakim sinifonu istifadə etməklə öz maraqlarını həyata keçirir. Və deyə bilərik ki, siyasəti bir sıra elmlər öyrənir, təkcə yəni sosial fəlsəfə yox. Bura aiddir politologiya, bura aiddir siyasi sosiologiya, bura aiddir siyasi psixologiya və həmçinin də az öncə vurğuladığım siyasət fəlsəfəsində fərqləndirmək olar ki, siyasət fəlsəfəsi xüsusən fəlsəfə və siyasətin demək tərkib hissəsi olaraq həm də onların kəsişmə nöqtəsində yerləşərək xüsusi aktuallığı ilə fərqlənir və siyasət fəlsəfənin də obyektini təşkil edir. Yəni siyasi fəlsəfə siyasi hadisələrin, proseslərin mahiyyətini, onların qarşılıqlı təsirini araşdırmaqla məşğuldur. Yəni öyrənir ki, siyasi fəlsəfə və ya siyasət fəlsəfəsi siyasətlə bağlı olan proseslər, hadisələr, cəmiyyətdə gedən hadisələr bizim həyatımıza necə təsir göstərir, bir-birinə necə təsir göstərir və onların mənası nədən ibarətdir? Yəni bu proseslərin əsl mahiyyəti nədən ibarətdir? Bunu öyrənməklə məşğuldur siyasi fəlsəfə. Və siyasi fəlsəfənin predmetinə, yəni öyrəndiyi məsələlərə belə deyək, həm də siyasətlə hakimiyyətin əlaqəsi aiddir. Siyasətin maddi və ideal formaları, yəni dövlət, vətəndaş cəmiyyəti, siyasi şuur və digər kimi problemlər də daxildir ki, bunların da öyrənməsi demək, siyasət fəlsəfəsindən bağlı önəmli məqamları əhatə edir və beləliklə də deyə bilərik ki, siyasət fəlsəfəsinin tədqiqat sahəsi siyasi münasibətlər üzərində qurulan siyasi ideyalarda və siyasi institutlardır. Yəni, bu mənanı ifadə edir ki, siyasət fəlsəfəsi ilk növbədə bir fəlsəfə bölməsi kimi cəmiyyətdə mövcud olan siyasi münasibətləri öyrənməklə məşğuldur. Və bu siyasi münasibətləri, siyasi münasibətlər üzərində qurulan müxtəlif ideyalar, yəni misal üçün hansısa siyasi qüvvələr, hansısa siyasi partiyalar, hansısa siyasi təşkilatlar, cəmiyyətdə siyasətlə əlaqədar olaraq yaranan münasibət formaları və s. Və eyni zamanda siyasi institutlar, yəni dövlət, hüquq, vətəndaş cəmiyyəti bayaq sadadıq, siyasi şuur və bu kimi məsələlər siyasət fəlsəfəsinin tərkibindədir və yəni qısa şəkildə deyilsə, siyasət fəlsəfəsi dövlət və hakimiyyət məsələlərini öyrənməklə məşğuldur. Və sosial siyasi fikir fəlsəfənin tərkib hissəsi kimi çox uzun müddət ərzində əsasən də hüquq və dövlət haqqındakı ideyalar və nəzəriyyələr çərçivəsində öyrənilir. Yəni ayrıca bir elm kimi, ayrıca bir fikir sahəsi kimi çox uzun müddət mövcud olmayıb bu. Yəni söhbət siyasət fəlsəfəsindən gedir və necə ki, yəni bir çox elmlər məhz fəlsəfənin tərkibindən çıxıblar, fəlsəfənin tərkibində yaranıblar. Siyasi proseslərdə məhz bu formada çox uzun müddət elə bilavasitə fəlsəfənin tərkib hissəsi sayılırdı. Məsələn, Aristotelin politika əsərini, Platonun dövlət əsərini, bunlar ilk növbədə siyasətlə bağlı olan məsələlərdir ki, buna baxmayaraq böyük filosoflar tərəfindən yazılıblar və onlar bunu hansısa qeyri-fəlsəfi bir məsələ kimi yox, elə fəlsəfənin tərkibində olan bir məsələ kimi öyrənirlər deyə ondan bəhs edərkən də onu demək fəlsəfənin tərkib hissəsi olan bir nüans kimi nəzərdən keçirirlər. Və deyə bilərik ki, müasir dövrdə siyasət fəlsəfəsi siyasi prosesləri izləməklə məşğuldur, təhlil etməklə məşğuldur. Siyasi hadisələrə cəmiyyətdəki digər sosial hadisələrlə əlaqə və qarşılıqlı təsirdə yanaşmaqla məşğuldur. Yəni, öyrənir ki, siyasətin fəlsəfəsi bugün baş verən proseslərin, siyasi proseslərin ilk növbədə mahiyyət nədən ibarətdir, onlar nəyə əsaslanırlar, onların yekun məqsədi nədən ibarətdir və cəmiyyətə necə təsir göstərir bu proseslər. Siyasət aləminin müxtəlif ölçüləri, yəni sosial-iqtisadi ölçü, funksional ölçü, sosial-mədəni ölçü, tarixi və s. ölçülər var ki, bunlar da hər biri əlbəttə ki, siyasət fəlsəfəsi nöqtəyi nəzərindən önəm kəsb edirlər və siyasi fəlsəfə onları bir-birinə əlaqələndirərək vaid bir kompleks halında götürür
Və deyə bilər ki, yəni bu siyasətin fəlsəfəsi fəlsəfə ilə siyasi elmin, politologiyanın qovşağında yaranan, formalaşan bir bilik sahəsidir. Və o həm siyasət dünyasının mənəvi və eyni zamanda dünya görüş səhvlərini öyrənir, yəni öyrənir ki, bu siyasət dünyasında əsas dəyərlər nələrdən ibarətdir, əsas mənəvi xüsusiyyətlər nədən ibarətdir və digər tərəfdən də siyasət insanların dünya görüşü, normativ dəyər xarakterli əsasların formalaşdığı fəaliyyət sahəsi olduğuna görə siyasi fəlsəfə də cəmiyyətin siyasi təşkili, cəmiyyətin siyasi sistemi prinsiplərini dəlil eləməklə məşğuldur. Və deyə bilərik ki, siyasətin əsasını insanların siyasi fəaliyyəti və bu prosesdə qərarlaşan əlaqələr təşkil edir. Yəni, cəmiyyətdəki müxtəlif sosial qüvvələrin siyasi hakimiyyətə münasibəti üzrə fəaliyyətini ifadə edir siyasi fəlsəfəsi. Və səciyyəvi cəhət də bundan ibarətdir ki, siyasi fəaliyyətdə hər bir sosial qrup özün siyasi mənafələrini reallaşdırmağa çalışır. Yəni, buna görə təsadüfü deyir ki, yəni, hər bir sosial qrup öz mənafəyini reallaşdırmağa çalışdığına görə təsadüfü deyir ki, müxtəlif sosial partiyalar, siyasi partiyalar yaranır və müxtəlif tələblər irəli sürürlər. Ki, dövlətin yaranması da əslində siyasi qruplardan birinin, siyasi siniflərdən birinin öz, belə deyək, maraqlarını, öz mənafələrini reallaşdırmağa çalışmasıdır. Məhz siyasət də bunun nəticəsində peyda olubdur, dövlət də bunun nəticəsində peyda olubdur. Və buna görə də bu gündə əslində məhz bu cürdür. Bu gündə dövlət ərazisində, dövlətlərdə insanlar aid olduqları siniflər vasitəsilə öz mənafələrini, siyasi mənafələrini reallaşdırmağa çalışırlar. Sadəcə, yəni məsələ bundan ibarətdir ki, 10 min il, 7 min il, 8 min il bundan əvvəl olan vəziyyətlə indiki vəziyyət bir-birindən çox fərqlənir. Yəni, onda qul başa düşürdü ki, quldur. Qullar isə başa düşürdü ki, quldardır. Bugün isə, yəni, əlbəttə ki, işçi sinifinin bir çox nümayəndəri, işçi sinifinin nümayəndəsi olduğunu başa düşmürlər. Bu, əlbəttə ki, növbəli dövlətin propagandası vasitəsilə həyata keçirilir. Və eyni zamanda çox qəribə səslənsə də, həmsinin kapitalistlərin də müəyyən çox az sayda kapitalistlər var ki, onlar da özlərini, yəni kapitalist olduğunu başa düşə bilmirlər. Sadəcə olaraq, onlar bunu propagandaya görə yox, yəni sadəcə olaraq bu siyasi proseslərin hüdudları kənarında qaldığına görə öyrənirlər, amma istismar olunan insanın öz istismar edilməsinin fərqində olmaması əlbəttə ki, bu həyata keçirən propagandanın nəticəsidir ki, bunun nəticəsində artıq insan dövlətə, siyasətə başqa cür yanaşır, yəni prosesləri obyektiv şəkildə mövcud olan formada görə bilmir. Səhrayı eynəklər arxasında belə deyək, yerləşərək yanaşır bu məsələlərə və dağımlı olaraq da belə deyək, müxtəlif ictimai quruluşlarda öz siyasi hakimiyyətini həyata keçirən qruplar müxtəlif olubdur. Məsələn, quldarlıqda qullarlıq quruluşuna qullar və qullarlar arasında bu proses gedibdir, yəni əsas sinflər onlar olub. Feodalizmdə, feodalizm dövründə isə feodallarla təhkimli kəndlər arasında bu prosesi müşahidə edə bilirik. Orta əsrlərdə kilisənin də rolu artmışdır, yəni dediyimiz kimi və kilisə əslində müəyyən siyasi fəaliyyətlə məşğul olurdu, lakin bu fəaliyyətin ömrü o qədər də uzun olmadı və feodalizmin demək olar ki, sona çatdığı ərəfələrdə artıq kilisənin də cəmiyyətdəki, dövlətdəki nüfuzu xeyli dərəcədə itirilmişdir, azalmışdır. Bundan da əlaqədar deyə bilərik ki, xüsusən artıq intibah dövrünə itibarən kilisə öz mövqeyini çox əhəmiyyət dərəcədə itirir. Və deyə bilərik ki, kapitalizm cəmiyyətinin yarandığı ərəfələrdə də əvvəlcə, əlbəttə, feodalizm, yəni feodalar feodalizm dağılmasını istəmirdilər, çünki bir sinif kimi aradan qalxacaqdılar və artıq rahatlıqla natural təsərrüfat formasında belə deyək, öz maraqlarını təmin eləməyə, öz mənafələrini təmin etməyə nail ola bilməyəcəkdilər. Ona görə də yeni yaranan sinif kapitalistlərlə köhnə apardığı sinif olan feodallar arasında çox 3 əsr təxminən davam edən müharibələr baş verir.
və Almaniyada kəndi müharibəsi baş verir, Fransada sinfi müharibə baş verir və s. Yəni proseslər gedir 19-cu əsrin ortalarına qədər hətta deyə bilərik ki və yalnız bundan sonra, yəni 3 əsr, 16-cı əsrdən, hətta 15-ci əsrdən 19-cu əsrin ortalarına qədər davam edən proseslərin yekunu kimi kapitalizm qalib ayrılır feodalizmlə döyüşdən və bunda nəticəsində demək artıq kapitalistlərin maraqlarının təmin olunması olunduğu bir cəmiyyət formalaşır. Və siyasi fəaliyyət prosesi siyasi münasibətlər və əlaqələr vasitəsilə formalaşır. Yəni siyasi fəaliyyətdə bu fəaliyyətin subyekti olan şəxslər, bu fəaliyyətin nümayəndəsi olan şəxslər bir-birlərindən müxtəlif münasibətlər və əlaqələr gerçəkləşdirirlər və məhz bu siyasi fəaliyyətin əsasını təşkil edir və bu fəaliyyət prosesi zamanı siyasi təşkilatlar, partiyalar meydana çıxırlar, siyasi ideyalar və nəzəriyyələr yaranırlar və siyasi partiyalar, təşkilatlar məhz müxtəlif siyasi ideyaları, müxtəlif siyasi nəzəriyyələri, müxtəlif ideologiyaları istifadə etməklə öz nümayəndəsi olduğu qrupların, nümayəndəsi olduğu siniflərin hakimiyyətini, iradəsini təmsil etməyə çalışır və dövlət hakimiyyətini həyata keçirmək uğrunda mübarizəyə çıxır. Əslində bu məsələdə bugün bir mənalı deyil. Misal üçün, siyasi nəzəriyyənin formalaşdığı dövrlərdə, 18-19-cu əsrlərdə xüsusən, yəni partiyanın məqsədi hakimiyyətə gəlməkdir. Amma bu günləri dünyanın bir çox ölkələrində marionet partiyalar var, yəni oyuncaq partiyaları var ki, dövlət özündə fikir müxtəlifliyinin olduğunu, çox fikirliyin olduğunu göstərmək üçün, yəni partiyalar yaradır, partiyaların liderləri də olur, amma o partiyalar əslində hakimiyyətə gəlmək uğrunda mübarizə aparmırlar. Yəni belə bir görüntü yaradırlar ki, sanki hakimiyyətə gəlmək istəyirlər əlbəttə, amma real olaraq bunun uğrunda mübarizə aparmırlar. Yəni sadəcə dövlətdən qrant qəbul edərək, müəyyən vəsaitlər qəbul edərək bu cür fəaliyyətlə məşğul olurlar və cəmiyyət də əlbəttə ki, bir çox hallarda, yəni həmin siyasi partiyalara da inamını itirmir, yəni həmin o partiyaların da hakimiyyətə gələcəyini düşünür. Yəni bu bilavasitə insanların xalqdan belə deyək, hakimiyyət tərəfindən hansı formada idarə olunmasının, yəni idarə olunduğu yollardan biridir 21-ci əsrdə. 20-ci əsrdən etibarən yəni bu cür müxtəlif ənənələr görə bilirik müxtəlif ölkələrdə və deyə bilərik ki, ümumilikdə isə siyasət deyəndə ictimai həyatın müxtəlif sferalarının dövlət tərəfindən həyata keçirilən hökmranlığı və tabiəti münasibətlərini bərqərar eləmək vasitəsilə idarə olunması başa düşülür. Yəni bu mənada siyasətin tərifindən tam aydın şəkildə başa düşülür ki, burada bu həmişə dövlətlə əlaqədardır. Dövlətdə hökmranlığı və yaxud da tabiəliyi həyata keçirmək üçün yəni nəzərdə tutulub və onu da dövlətdə hakimiyyətə gəldikdən sonra həm də dövlətin idarə edilməsi, həm hakimiyyətdən istifadə olması elementlərində nəzərdə tutub. Və spesifik fəaliyyət sahəsi olan siyasətin məzmununa dövlət işlərində onun istiqamətlərinin müəyyən olmasında, dövlət fəaliyyətinin mahiyyətinin, formalarının, vəzifələrin aşkar edilməsində iştirak da daxildir. Yəni bunlar da dövlətin, daha doğrusu siyasətin məzmununa daxil olan müxtəlif elementlər kimi nəzərdən keçirilə bilər. Və o cümlədən deyə bilərik ki, demək, siyasətin məqsədi müəyyən sosial təbəqələr, müəyyən siniflər üçün və yaxud da ki, bütövlükdə cəmiyyət üçün məqbul hesab olunan hakimiyyəti həyata keçirməyin şəraiti və üsullarını yaratmaqdan ibarətdir. Yəni, siyasətlə məşğul olan şəxsin məqsədi ilk növbədə məhz budur. Yəni, müəyyən bir sosial, yəni siyasət sadəcə bir insanın məqsədi ola bilməz. Çünki bir insan heç bir vaxt, heç bir formada tək şəkildə hakimiyyətə gələ bilməz. Yəni kim olmağından, nə qədər unikal, nə qədər universal bir insan olmağından asılı olmayaraq, heç bir insan heç vaxt tək başına dövlət hakimiyyətini ələ keçirə bilməz. Yəni o, onunla eyni maraqları güdən sosial təbəqənin və ya sinifin ünsürlərinlə, nümayəndələrlə birləşərək həmin bu hakimiyyəti ələ keçirmək uğrunda mübarizə aparır və qalib gəlirsə əgər, artıq həmin hakimiyyətə gəldikdən sonra, dövlət hakimiyyətini əldə etdikdən sonra nümayəndəsi olduğu təbəqənin, sinfin maraqlarına uyğun şəkildə siyasəti həyata keçirməyə başlayır ki,
Yəni bunu ona görə eləyir ki, hakimiyyətdən salmasınlar onu. Yəni onun hakimiyyətdə qalması onu seçən sinifə, onu seçən təbəqəyə sərf edir deyə, yəni o hakimiyyətini qorumağa məsələ olsun. Və siyasət və sosial fəaliyyət çətin məsuliyyətli bir sahədir və daim elmin nailiyyətlərini arxalanmağı tələb edir əslində siyasi fəaliyyət. Yəni bu arada bir çox hallarda biz düşünməsək də. Və siyasi fəaliyyətin strukturunda 3 əsas məqam var. 3 əsas məqam var. Bunlar nədir? Birincisi, cəmiyyətin mövcud mərhələsində bütün imkanları, bütün sosial qüvvəri nisbətini nəzərə almaqla yaxın və perspektiv məqsəd və vəzifələr işləyib hazırlamaqdan ibarətdir. Yəni bu bacarığı olmayan şəxslərin siyasi fəaliyyətdə uğur qazanması o qədər də real görünmür. Yəni istənilən bir siyasətçi ilk növbədə hal-hazırda mövcud olan şəraiti qiymətləndirməklə və eyni zamanda həm yaxın, həm də daha uzaq, nisbətən uzaq məqsəd və vəzifələr işləyib hazırlamalıdır ki, yəni 3 ildən, 5 ildən sonra onun məqsədləri nələrdən ibarətdir? Siyasi hakimiyyətə gəlmək üçün hansı planları həyata keçirməyi düşünür və digər bütün məsələləri düşünməli, nəzərdən keçirməlidir. Və ikinci məqamından ibarət ki, qarşıya qoyulmuş məqsədlərə nail olmağın effektiv metodlarını, effektiv vasitələrini və son qüvvələrin təşkili formalarını müəyyənləşdirmək lazımdır. Bu da deməli siyasi fəaliyyətlə bağlı olan ikinci məqamdır. Yəni hakimiyyətə gəlmək üçün nə etmək lazımdır? Hansı formadan bu arada aparmaq lazımdır? Hansı vasitələrdən yararlanmaq lazımdır? Hansı qrupları öz tərəfinə çəkmək lazımdır? Hansı insan toplumlarını, hansı təbəqələri öz ətrafında sıx birləşdirmək lazımdır ki, bunun nəticəsi kimi, yəni həmin o dəstək səni hakimiyyətə gətirsin. Nəhayət üçüncü məsələ, qarşıya qoymuş vəzifələri həll edə biləcək kadrları seçmək və yerləşdirmək. Yəni bu da bayaq dediyimiz fikrin ikinci təsdiqidir ki, yəni siyasət heç vaxt tək şəkildə bir adam tərəfindən həyata keçirilmir və keçirilməsi mümkün deyil, olmayacaq. Çünki yəni dediyimiz kimi məhz müəyyən bir sosial qrupun mənafələrini təmsil etdiyinə görə həmin sosial qrupun nümayəndələrinin birləşib siyasi fəaliyyətlə məşğul olması daha yəni reallıqda belə olur. Və burada siyasi fəaliyyətin üçüncü məqamı kimində dediyimiz kimi həmin o qrupdan olan nümayəndələrin içərisindən, həmin təbəqədən olan nümayəndələrin və yaxud sinifdən olan nümayəndələrin içərisindən qarşıya qoyulan vəzifələri həll edə biləcək ən yaxşı kadrları, ən lazımlı kadrları seçmək və yaxud da ki, əgər yoxdursa yetişdirmək belə kadrlar və onları müxtəlif vəzifələrə yerləşdirmək, müxtəlif vəzifələri onlara verir. Hətta hakimiyyətə gələnə qədər də, yəni müxtəlif partiyanın, müxtəlif təşkilatının daxilində əlbəttə ki, həmin o şəxslərin yetişdirilməsi, seçilməsi, yerləşdirilməsi kimi əməliyyatlar həyata keçirilə bilər. Və siyasətin səciyyəvi əlamətləri isə belə fərqləndirilə bilər ki, ilk növbədə siyasət universaldır. Daha sonra siyasətin hər tərəfli xarakteri daşıdığını vurğulaya bilərik. Dövlətin dövlətlə ümumiyyətlə əlaqədar olduğuna görə, dövlətlə bağlı olduğu üçün ictimaiyyətin bütün tərəflərinə güclü təsir göstərdiyini vurğulaya bilərik. Və siyasət mövcud cəmiyyətdə, hər hansı bir cəmiyyətdə siyasi münasibətlər, siyasi institutlar, siyasi ideologiya vasitəsilə həyata keçirilir. Bu məqamı da vurğulamaq lazımdır. Yəni burada ən vacib məqam var siyasi hakimiyyətin siyasi münasibət, institut və ideologiya vasitəsilə həyata keçirilməsindədir. Və deyə bilərik ki, burada birinci tərəf, yəni siyasi münasibətlər böyük insan qrupları arasında siyasi hakimiyyətə nəzərən bir münasibəti ifadə edir. Yəni insanlar tutaq ki, hər hansı bir şəxs haqqında, hər hansı bir şəxsin partiyası, mövqeyi və s. haqqında nə düşünürlər. İkinci məqam isə vətəndaşların siyasi təşkili forması, formalarını, siyasi təşkilatları əks etdirməsini nəzərdə tuturuq. Yəni, siyasi institutlar deyəndə vətəndaşların ilk növbədə siyasi fəaliyyətin təşkilati formalarına yəni gedir söhbət. Yəni, müəyyən qruplarda birləşib təşkilat kimi mübarizə aparmaqdan bəhs edirik. Yəni, üçüncü məqam isə bundan ibarət ki, insanların siyasi fəaliyyətini şurada sistemli şəkildə əks etdirən baxışların, ideyaların və nəzərlərin məzmunu ideologiya adlanır. Və
Və ideologiyanın da əlbəttə ki, siyasət üçün rolu tanınmazdır. Siyasət məhz müxtəlif ideya və ideologiyalar ətrafında həyata keçirilir və onların olması izin verir ki, bu və ya digər nəzəriyyə qalib gəlsin və yaxud da ki, iki şəxs eyni baxışa malik olsa, tərəflərdən daha progressiv olan, daha qabaqcıl fikirli olanı qalib gələ bilsin. Bir dəqiqə bağışlayın.
Davamiyyəti yoxdur, yax. Aydın. Səbinə. Səbinə. Səbinə yoxdur. Nurlan. Nurlan burada. Bəli, mənim buradayım. Rüstəm. Burada. Kübra. Burada. Elgün. Əliyev, Əli. Burada. Mikail yoxdur. İmanov, Əli. Burada, İmanov, Əli burada. Fidan İsmailova. Bəli, buradayım. Apple Office. Amir. Aha, Amir yoktu. Tamam. Buradaydım anne. Mühərrif lan. Burada. Aynur. Geç. Günay. Burada. Müjdəli. Müjdəli. Razıqədə nəzirin. Burada. Yani mənim interneti getdim. Artı program. Koşuldum internetizdə. Amir. Aydan. Buradayım mən. Rüstəm ova nəzirin. Mən. Burada. Şamil. Burada. İsmail. Burada. Sevinç. Burada. Kim idi o tek? Səbinə. Evet. Mirzəl yoxdur düzdür. Gözümə dəymir buradadır. Yaxşı, devam edək. Siyasi fəaliyyət digər fəaliyyət növlərindən sıx əlaqədə formalaşır və eyni zamanda da müəyyən qədər müstəqilliyə də malikdir. Yəni siyasi aksiyalar, siyasi ideologiyalar, proseslər az və ya çox dərəcədə iqtisadi sahədə baş verən prosesləri nəzarətdə saxlamağa imkan verir. Amma siyasətin özü bilavasitə iqtisadiyyatdan asılıdır. Yəni, çünki
dedi ki, siyasətin yaranması müəyyən bir qrupun öz mənafələrini həyata keçirmək vasitəsi kimi ortaya çıxıbdır. Və bu mənafi iqtisadi mənafidir. Yəni, əlindəki mülkiyyəti qorumaq, əlindəki mülkiyyəti artırmaq bu iqtisadi bir aktdır, iqtisadi bir fəaliyyətdir. Və buna görə də yəni, siyasət həmişə iqtisadiyyatdan asılıdır və onun tərəfindən müəyyənləşdirilir. İndi bunu daha ətraflı şəkildə danışacaq gələcək dərslərimizdəkən bu özünü hansı formada göstərir və deyə bilərik ki, dövrün tələblərinə uyğun aparılan siyasi iş bir çox obyektiv imkanları gerçəkləşdirir və cəmiyyəti irəliyə doğru apara bilir. Siyasət iqtisadiyyatla çox sıx şəkildə əlaqəli dediyimiz kimi və bu iki tərəf dialektik vəhdətdə çıxış edirlər. Yəni bir tərəfdən siyasi fəaliyyətin formalaşması xeyli dərəcədə iqtisadi həyat göstəriciləri ilə şərtlənir və digər tərəfdən isə siyasət iqtisadi inkişafa fəal əks təsir göstərir. Məsələn, deyə bilərik ki, müasir dövrdə əsas yer tutan bazar iqtisadiyyatına keçmək, siyasi ideologiyası, yəni bu siyasi ideologiya kimi bazar iqtisadiyyatı yeni iqtisadi reallığın yaranmasına gətirib çıxarır və nəzərdə tutulmalıdır ki, siyasətlə iqtisadiyyatın qarşılıqlı şərtlənməsi birbaşa və xalis şəkildə baş vermir. Yəni, başqa şəkildə desək, həmin prosesə başqa amillər də təsir göstərir. Məsələn, müasir elmi texniki tərəqqi, ekoloji mühit, hər hansı bir millətin milli psixologiyası, din amili və digər ki, amillər var ki, bunlar siyasətlə, demək, iqtisadiyyatın arasındakı məsələlərə təsir göstərir. Həmin o məsələləri müəyyən istiqamətə yönəldir və hər bir dövrdə siyasət xeyli dərəcədə həmin dövrün mənəvi mədəniyyətinin təsiri altında formalaşır. Mənəvi mədəniyyət də, yəni mənəvi mədəniyyətin sisteminə daxil olan əsas elementlər də mənəvi dəyərlərdir, mənəvi ideallardır, mənəvi adətlərdir, ənənələrdir, davranış normalarıdır. Bunlar siyasi institutların formalarının, yəni misal üçün dövlət quruluşunun seçilməsində və onların fəaliyyətində mühüm yerdir. Və bütövlüyü ilə də mənəvi mədəniyyətin siyasi həyata təsiri bir neçə istiqamət üzrə baş verir. Bunların birincisi bundan ibarət ki, fərdlərin sosiallaşması və formalaşması sayəsində bu təsir özünü göstərir. Dəyərlər, yəni fərdlərin sosiallaşması, formalaşması deyəndə nəzərdə tutulur. Bizim yəni nə cür tərbiyə olunmağımız, hansı baxçada bizə nə öyrədilməyi, məktəbdə nə öyrədilməyi, universitetdə nə öyrədilməyi, bu biliklərin bizim tərəfimizdən hansı formada gələcəkdə tətbiq olunması və eyni zamanda bizim niyə məhz tutaq ki, fəlsəfə təhsili, yəni hal-hazırda fəlsəfə tələbəsi olmağınız və s. məsələlər, bunlar hamısı, yəni bunlar sizin formalaşmanız, bizim formalaşmamız, bu hamısı siyasətlə əlaqədə həyata keçirilir. Yəni siyasət tərəfindən bunlara təsir göstərilir ki, misal üçün məktəbdə tələbələrə ancaq diktə olunsun, tənqid təfəkkür formalaşmasın və yaxud baxsada hansısa dəyərlər, hansısa kimlərəsə nifrət, kimlərəsə sevgi yaşlansın. Çünki ən effektiv, yəni belə deyək, təbliğat məsələn yaş arası aparılan təbliğatdır və xüsusən də ibtidai sinifləri də demək olar. Yəni buna görə də fərdlərin sosiallaşması və formalaşması məhz siyasətlə bağlıdır. Yəni Amerikada, İtaliyada, Bangladeşdə, Zimbabvedə və yaxud da ki Benində yaşayan insanın bizdən fərqli düşünməsinin əsas səbəbi odur ki, onların siyasi rəhbərliyi onları başqa öz maraqlarına uyğun formalaşdırır. Bizim siyasi rəhbərliyimiz bizi öz maraqlarına uyğun formalaşdırır. Yəni buna görə də insanlar yaşadıkları cəmiyyətin siyasi rəhbərliyinin iradəsindən asılı olaraq ilk növbədə təhsillə, daha sonra kütləvi mədəniyyətlə, yəni televizorda göstərilən verilişlər, göstərilən müxtəlif müzakirə verilişləri, bunlar hamısı, yəni əlbəttə ki, bizim formalaşmamıza, bizim dünya görüşümüzün, belə deyək, hansısa bir səmtə istiqamətlənməsinə təsir göstərən əsas məsələlərdir. Və əslində, yəni, televiziyanın bugün, tək televiziyanın yox, yəni bütün kütləvi informasiya vasitələrinin əsas rolu məhz budur ki, yəni müəyyən maraqları cəmiyyətə translasiya etsinlər, müəyyən baxışları formalaşdırsınlar. Daha sonra dəyərlər sisteminin yaradılması və tətbiq olunmasıdır. Bu da elə danışdığımız məsələ ilə çox yaxından əlaqəlidir. Yəni artıq dediyimiz kimi kiçik yaşdan itibarən insana müəyyən dəyərlərin aşılanması, müəyyən dəyərlərin onun tərəfindən tətbiq olmasına nail olmaq və s. məsələləri
məhz siyasətlə əlaqəlidir. Yəni, misal üçün, hansısa bir millətə nifrətim olsun və yaxud da ki, hansısa iqtisadi dəyərlərim olsun, hansısa mənəvi dəyərlərim olsun, bunlar artıq, yəni bunların yaradılması da, yəni baxsadan, məktəbdən, kütləvi mədəniyyətdən və s.dən asılı olaraq həyata keçirilən prosesdir. Daha sonra fəaliyyət, hərəkət və davranışın ümumi etalonlarının işlənib hazırlanması da siyasətlə bağlıdır. Yəni, insanlar bir-bir necə fəaliyyət göstərməlidirlər, necə hərəkət eləməlidirlər, insanların davranışının modeli necə olmalıdır. Müəyyən institutların, təşkilatların və sistemlərin yaradılması da siyasətlə bağlıdır ki, bu da öz növbəsində dövlətin əlində olduğu siyasi sinifin öz maraqlarını həyata keçirməsinə imkan verir. Və siyasət cəmiyyətin siyasi həyatında əsas yer tutan siyasi institutların məzmunusunu ifadə edən siyasi sistemdən sıx şəkildə bağlıdır. Yəni, deyə bilərik ki, cəmiyyətin siyasi sistemi çox mürəkkəb bir məzmuna malikdir. Onun tərkibində müxtəlif institusional, yəni təşkilatlar, təsisatlar, tənzim edici, funksional, ideoloji, kommunikativ səbkiləri ayırmaq mümkündür. Tənzim edici demək səbkiyə aiddir müxtəlif hüquq normaları, funksional səbkiyə aiddir vahid sistem daxilindəki elementlərin funksiyası, siyasi rejim, ideoloji səbkiyə isə aiddir nəzəriyyələr və baxışlar. Bir də əlaqələndirici, birləşdirici səbkilər, xüsusiyyətlər kommunikativ səbkidə özünü göstərir və siyasi sistem bu səbkilər içərisində birincisi, yəni demək ki, yeni cəmiyyətin siyasi təşkili daha çox diqqəti cəlb edir. Onun əsas tərəfləri də dövlət siyasi partiyalar və ictimai siyasi təşkilatlardır. Yəni, əsas tərəflər dövlətdir, siyasi partiyalardır və ictimai siyasi təşkilatlardır, bizə təkrar edir. Və fəlsəfə tarixində müxtəlif dövrlərdə filosoflar demək, siyasətlə siyasət fəlsəfəsi haqqında geniş şəkildə bəhs ediblər. Xüsusən fərqləndirə bilərik, demək, Aristoteli, Platonu, Nikola Machiavellini, Thomas Hobbes'u, John Locke'u, Hegel'i, Marx'ı və digər filosofları bu məsələdə fərqləndirmək mümkündür. Ki, onlar, yəni, siyasətlə bağlı müxtəlif fikirlər irəli sürüblər. Və fəlsəfə tarixində dediyimiz kimi, ilk növbədə Platon Aristotel'dən başlayaraq danışa bilərik. Platon və Aristotel siyasi sistemlərin ən başlıcasını, yəni dövlətin mənşəyini, mahiyyətini, dövlətin siyasi rejimini və quruluşunu təhqiq eləmişdilər. Və Aristotel hesab edirdi ki, deməli, Aristotel elə zənn edirdi ki, bir neçə kəndin birliyindən dövlət yaranıb və ilk idarəçilik forması da patriarxal monarxiya olubdur. Yəni, dövlətin bu cür yarandığını düşünürdü. Hesab edirdi ki, kəndlər birləşib və nəticədə daha böyük bir forma dövlət ortaya çıxıbdır. Platon da əslində haradasa bənzər formada bir fikrə malik idi. Yəni, hesab edirdi ki, dövlət qədim dövrlərdən itibarən insanların müxtəlif əlamətlər üzrə birləşməsinin nəticəsində ortaya çıxıbdır. Və Platonun dövlət dialoqunda isə, yəni dövlətin gələcəyi haqqında bildiyiniz kimi müxtəlif fikirlər ilə sürür ki, bu da ondan ibarət edir ki, yəni dövlət üç qrup şəxs tərəfindən yəni cəmiyyət formalaşdırılmalıdır. Bunlar filosoflardır ki, onlar dövlət idarə eləməlidirlər. Çünki filosofların siyasətçilərdən fərqli olaraq Platona görə iqtisadi maraqları yoxdur. Yəni, əsas onlar üçün dövlətin mənafələrini icra eləməkdir. Yəni, bu formada fərqləndirildi və 13-cü əsrdə Azərbaycan mütəfəkkiri demək, Nəsrəddin Tusinin siyasət haqqında fikirləri çox böyük maraq doğurmuşdu və onu xüsusən Əxlaq-ı Nasiri adlandırdığı əsərində siyasətin mahiyyəti və növləri haqqında çox geniş şəkildə bəhs olunur və Nəsrəddin Tusi göstərirdi ki, İctimai əməyi təşkil eləmək, siyasal prosesində öz başlanlığı və həcməciyə son qoymaq bunlar ən vacib məsələlərdir. Digər məsələlər buradan qaynaqlanır. Və bu məqsədlə də
dövlət tərəfindən həyata keçirilən zəruri tədbirlər sistemi siyasət adlandırılırdı onun tərəfindən. Daha sonra Nəsrəddin Tusinin demək siyasətdə 4 növü fərqləndirdiyini qeyd edə bilərik. Demək 4 növünü fərqləndirir. Bunu qeyd edə bilərik. Bunlardan birinci ölkənin siyasətidir, ikincisi qələbə siyasəti, üçüncüsü kəramət siyasəti və dördüncüsü cəmaat siyasəti kimi özünü göstərir və demək, Nəsrəddin Tusi yazır ki, siyasətin növlərindən danışanda xüsusən demək, qələbə siyasətinə yer vermək lazımdır. Yəni bununla bağlı da fikirlər bundan ibarətdir ki, ilk növbədə ölkə siyasəti onun yəni bu siyasətin məqsədi xalqı kamilləşdirmək nəticəsində səadətə nail olmaqdan ibarət olmalıdır. Həmçinin də digər tərəf hesab edir ki, qələbənin siyasəti bir naqis siyasət kimi onun məqsədi xalqı qul halına salmaqdır və nəticəsi isə bədbəxtlik və məzəmmətdir. Yəni buna görə də deyirlər ki, əlbəttə biz insanlara olduğu kimi onların vəziyyətini izah edə bilmərik. Yəni bu səbəbdən də siyasət vasitəsilə aldatmağa ehtiyac duyulur. Nikol Makiavelli də haqqında danışmaq mümkündür və deyə bilərik ki, Makiavelli öz siyasət fəlsəfəsində insan cəmiyyətinin, dövlətin əxlaqın yaranmasını geniş şəkildə şərh edir, izah edir və hakimiyyət də, əxlaq da insanların sosial həyatının inkişaf nəticəsində təbiətin yad qüvvələrinə müdafiə olunmaq tələbatının həyata keçirməsi üçün gəlir və Makiavellinin fikrinə görə din ictimai bir hadisə kimi dövranın məhkəmələrində və s. istifadə olunmasında bir məhsusiyyət yoxdur. Və həmçində bildirirdi ki, Makiavelli siyasət insan fəaliyyəti tam müstəqil sayılsa da onun da özünün məqsədləri var, qanunları var və əxlaqi ideyalar da siyasətin məqsədinə uyğun olmalıdır. Demək, onun fəaliyyətində müəyyən tələblər olmalıdır, bu tələblər riayət edilməlidir və ümumiyyətlə, dövlətin möhkəmləndirilməsinə nail olmaq istəyəndə biz demək, səndən vasitə əl atmağın mümkünlüyü haqqında danışırıq, yəni amoralizmlə danışırıq faktik olaraq və qeyd etmək lazımdır ki, xüsusən demək, Thomas Hobbes'un John Locke'un adını fərqləndirməyimiz mümkündür. Thomas Hobbes özünü Leviathan əsərində yazırdı ki, siyasət fəlsəfəsinin bir sərə ideyalarını özümədən ictimai camiyədən, ictimai bir toplumdan hakimiyyətə qoşula bilmişəm fikrini ifadə edir. Və John Locke Hobbes'dan fərqli olaraq insanların təbii vəziyyətinə olduğu kimi qəbul edir və təbii qanun onun fikrincə bərabərliyi, şəxsi azadlığı, təşəbbüskarlığın azadlığını nəzərdə tutmalıdır. Bunların əlaqədar olmalıdır və siyasi fəlsəfəndə bir sıra digər problemləri ilə yanaşı hakimiyyət bölgüsünü də xüsusi diqqət yetirə bilmişdir. Christian Wolff və Friedrich Hegel isə yəni Hegel də deyə bilərik sadəcə belə deyək, hüquq fəlsəfəsində yazır ki, vətəndaş cəmiyyətində əməyin inkişafı, sosial fərqlərin yaranması və sosial ziddiyyətlərin əməyə gəlməsi nəticəsində aradan qalması məsələlərin oldu və bu, əlbəttə ki, Hegelin cavab vermədiyi suallardan biridir. Daha sonra Karl Marx haqqında danışa bilərik və qeyd etmək lazımdır ki, Karl Marx da onun damıcısı olan Friedrich Engels siyasəti cəmiyyətin iqtisadi əsasları ilə əlaqələndirirlər və bütün cəmiyyətin mülkiyyəti, bütün cəmiyyətin
sosial siyasi anlayışı və digər kimi məsələlərə nəzər almaqla material topluyurlar ki, bu materialın da əlbəttə gələcəkdə siyasi fəaliyyət sferasında istifadəsi mümkün hala gələ bilir. Daha sonra Max Weber haqqında danışa bilərik. Max Weber özünün liberal baxışları, həmçinin cəmiyyətə Marksist baxışları ilə xarakterizə edilə biləcək bir şəxsdir. Təvir olmaq lazım ki, dövlət nədir? Sonra əlbəttə verilən fərqli cavablar olsa da mən də cavab bizi daha yaxın bir şəkildə həqiqətə çatdırır və vaxtı ilə yəni Trotski qeyd edəndə ki, bizə hər hansı bir dövlət zorakılığı, sovet zorakılığı yoxdur. Hələ heç onun qovulacağına dəalət eləmirdi. İndi artıq demək, yeni hindləri dırnaqarası, yeni ərəbləri dırnaqarası və s. şəxsləri aparırlar dəfn eləməyə. Yəni, bu əlbəttə ki, dəhşətli bir hadisədir. Ona görə və dövlətsə nədir sualına cavab versək? Vaxtı ilə Trotski qeyd edirdik, hər hansı bir dövlət zorakılığı əsasən Weber'in dövlətinin elə bir insan bilinirdi ki, demək, tez-tez fikir dəyişə bilir əsərinin geniş şəkildə yayılmasıdır. Yəni, dövlət isə legitim zorakılığı anlaması magistraturası bir qədər demək istəyirdi. Bizim baxış buzağımıza və vurgulaya bilərik ki, bunu davamlı olaraq qeyd edə bilərik ki, dövlət nədir sualına cavab versək, vaxtilə Trotski qeyd edirdi ki, hər hansı bir dövlət zorakılığa əsaslanır. Weber də yazırdı ki, dövlət elə bir insan birliyidir ki, müəyyən sahənin daxilində legitim fiziki olaraq insanları, insanlarını həyata keçirməklə məşğul olur. Onun bərkləndirici xüsusiyyəti məhz bundan ibarətdir. Və Weber'in fikrincə isə demək, biz vurğulaya bilərik ki, legitim qanunlar heç o qədər də yaxşı fikir deyil. Çünki bunların nəticəsində həmişə uğur əldə olunmur. Və bu səbəbdən daha fərqli materialları tutulması məqsədə uyğun hesab edilir. Və Weber'in, Max Weber'in fikrincə siyasət və istər siyasət, istər dövlət hakimiyyətə meyillidir və onların arasında hərbi çəkiliş eləmək haqqında müsahibə aldım müəllimdən və bildirmək lazımdır ki, dövlət isə legitim zorakılığı əsaslanan bir qrup insanların digər insanlar üzərində hökmranlıq münasibətləridir və legitimliyin də üç əsas formasını fərqləndirməyimiz mümkündür. Bunlardan birincisi qayda qanunun adət ənənələrinin nüfuzu və ənəvi hökmranlıqdır. O cümlədən fərqləndirə biləcəyimiz ikinci forma kimi fövqə, fitri, şəxsi qabiliyyət və nüfuz hesabına rəhbər olan şəxslərdir. Nəhayət üçüncüsü isə bundan ibarət ki, nəhayət, yəni hökmranlığa səbəb olan idarə etmə strukturlarının həyata keçirilməsi mümkün ola bilsin. Başqa nə deyə bilərik biz bu məsələ haqqında? Demək, vurğulaya bilərik ki, siyasət, yəni bu suala cavab vermək lazım ki, siyasətlər necə gəlirlər hakimiyyətə? Necə baş verir bu proses? Və hakimiyyətdə iştirak eləmək üçün idarə etmə strukturlarını yaratmaq lazımdır. Yəni müxtəlif təşkilat, müxtəlif bir partiya, müxtəlif bir qurum yaratmaq lazımdır və idarə etmə vasitələri şəxsi və yaxud da ki, dövlət idarə etmə strukturlarının mülkiyyətindən ibarətdir. Və dövlət mülkiyyəti də onların rəhbərliyini, iyerarxiyasını təşkil edir, bundan məşğuldur. Və iyerarxiyanın
hansı formada maaş olması isə, hansı formaya maaş olması və hansı məzmun daşıması isə cəmiyyətdən cəmiyyətə dəyişən məqamlardan biridir. Və qeyd edə bilərik ki, vəzifələrin özlərinin sayının çoxalması, bürokratlaşma meyllərinin artması, bütün bunlar dövlət orqanlarını orada çalışanlar üçün gəlir mənbəyinə çevirir. Və həmçində məmurlarla çalışanlar daxildə bunun bağlanmasına hətta keçirdə və daha sonra misal üçün məmurlara qarşı yaxşı siyasi kadrlar da formalaşır bundan bağlı ki misal üçün Axundovun Axundovun yəni bu məsələ ilə bağlı adını çəkə bilərik xüsusi şəkildə. Və belə bir situasiyada, belə bir vəziyyətdə, yəni ola bilsin bu vəziyyət ancaq Azərbaycan üçün keçərlidir. Belə bir vəziyyətdə dediyimiz kimi onun gözünəsi artistləri hala gəlir və böyük ihtimal ki, son anasının yenidən məzarı üzərinə gələcəklər və bu zamanda yəni həmin o şəxsinin də iştirakı nəzərdə tutulacaq. Nikola Makiavelli öz siyasət fəlsəfəsində insan cəmiyyətinin əsaslarını müəyyənləşdirən bir baxış uzağı qoyur ortaya. Və bunu izah eləməyə zəhk göstərir, çalışır. Həmçinin bildirir ki, belə deyək, müəyyən sistem nasibətlərinin inkişafının nəticəsində demək, bir inkişaf baş verdi, bir çıraş baş verdi İqal üzüm arasında, amma həmçinin biz bunu İqal üzüm adlandırdıq, çünki başqa bir formada ifadə eləmək üçün ad tapa bilmədik. Və qeyd eləmək lazımdır ki, müxtəlif müvafiq qurumların, müxtəlif yəni qrupların, təşkilatların və s. özlərinin hansı yolu seçməsi, hansı yoluna irəliləməsi və s. də yəni, əlbəttə ki, hüquq mühafizə orqanları tərəfindən qiymətləndirilə bilər. Burada yəni, kimsə deyəsən, ifadə oluna bilər ki, bəzən dövlət orqanı siyasi partiya altında hansısa ekstremist baxışlar daşıyıcı olan şəxsləri qoruyur, həmin o şəxsləri mövqeyini müdafiə edir və bu olduğu tədirdə yəni əlbəttə ki, bu onların maraqlarının müdafiəsinə bənziyir, ayrı-ayrı şəxslərin müdafiəsinə yox. Və son nöqtə Hobsdan fərqli olaraq insanlar üçün təbii vəziyyətin uyğunluğu haqqına danışır, bildirir ki, yəni əlbəttə bu hər kəs üçün ümumi olan danışılmış bir məqam deyil. Bu, yəni cəmiyyətdə mövcud olan münasibətlərin formasına əlaqədardır. Və bu, onun forması müəyyən edir. Daha sonra deyə bilərik, son lokon Hobsdan fərq olaraq müxtəlif ünsürlərə, hava, oz, torpaq və s. üstünlük verməsidir. Bu da onun dünya görüşünün geniş olmasına izin verən məqamlardan biri idi. Son olaraq nə deyə bilər mövzu haqqında? Yəni, vurulamaq lazım ki, bu baxışların əlbəttə müxtəlifliyi, siyasi pluralizm və s. müsbət xarakterini vurulamaq lazımdır və bildirmək lazımdır ki, yəni, əlbəttə bunlar müasir cəmiyyətdə gedən proseslər daha mürəkkəb xarakteri daşıyır və onlar siyasi hakimiyyətin hansı formada həyata keçirilməsinə bu və digər dərəcədə təsir eləmələri ilə xarakterizə olma bilərlər. Dərsimiz qısa şəkildə bu formada ifadə eləmək olar. Sual olan varsa buyursun. Sual olan var. Müəllim, gələn səfər seminar olacaq. İkinci gün nəzərə tutuqsa, dördüncü günü.
Yani dördüncün ikinci gün bizde həmişə mühazirə olur. Dördüncü gün də böyük ihtimal ki, yəni ola bilsin böyük ihtimal növbət dördüncü gün də mühazirə olacaq. Ondan sonraki həftənin dördüncü gün isə yenə seminar olacaq. Yəni belə deyək də gələn həftə 2 dənə mühazirə keçəcək. Yəni ikinci həm dördüncü gün. Böyük ehtimalla əgər seminar olası olsa artıq 10 balaca mövzu bu. Birincisi, ikincisi də ki, əvvəlcədən məlumat veriləcək. Ona görə narahat olmasına əsas yox. Başqa sual olan var? Mən başqa dərsimizlə çıxsam olar mən? Bəli. Ümumiyyətlə də dərs qutardı yəni. Əgər heç kimin sualı yoxdursa, yekunlaşdıra bilərik. Sağ olun mən. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.